Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan 1 noyabr saat 14:30 radələrində Kürdəmir, Salyan, Cəlilabad, Neftçala, Ağcabədi, Bərdə, Ağdam, Hocavənd və bəzi ərazilərində ara bir yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Yaxın 2 saat ərzində radardan 250 km radiusda yerləşən ərazilərdə Quba Haçmaz, Min Muhan, Şirvan Salyan, Mərkəzi Aran İqtisadi rayonların ərazisində hava şəraitinin dəyişkən buludlu, ara bir yağıntılı keçəcəyi proqnozlaşdırılır. Bəzi Aran ərazilərində yağıntıların lokal xarakterli intensivləşməsi gözlənilir.